Salam uşaqlar, salamlayıram hər birinizi. Bu günlərim 6-cı sinif ədəbiyyat dərsliyimizdən, səhifə 79-da. Bədii əsərlərdə nəql etmə. Bədii əsərlərdə nəql etmə. Buna baxacaq, görək nə demək istəyir. Bədii əsərlərdə nəql etmə nə deməkdir ümumiyyətlə? Baxın uşaqlar, biz aşağı siniflərdə keçmişik ki, bədii əsərlərdə nəql etmə, yəni nağıl yolu ilə yaranan əsərlər də hansı ki, orada o əsərlərdə biz nağıl edirik, nağıllar danışırıq, nağılların danışıldığı əsərlərdir ki, onlar nəql yolu ilə yaranır. Yəni nəql sözü də nağıl sözündəndir. Çox qədim zamanlarda ümumiyyətlə kimlərsə qədim zamanlarda deməli savadlı olan insanlar yazılı ədəbiyyatdan, ümumiyyətlə yazıdan oxuduqlarını kimlərəsə danışırdılar. Səbədi olanlar oxuyurdu, oxuya bilməyənlərə nağıl edirdilər həmən oxuduqlarını. Bu da elə buradan da nəql etmə yolu qalıbdır. Bir də təsəvvür edin ki, təsəvvür edin deyəndə ki, şifahi xalq ədəbiyyatı bilirsiniz ki, daha öncə yaranıb, sonra yazılı ədəbiyyat yaranmışdı. Şifahi xalq ədəbiyyatında deməli, əvvəlcə dildən dilə keçib, nağıllar dildən dilə keçir, yaranır. Daha sonra isə onlar yazıya köçürülür. Yazı daha sonradan yarandığı üçün o nağıllar dildən dilə keçən ən, belə deyək ki, sambalı, məşhur nağıllar sonradan yazıya köçürülmüşdür. İndi də elm, texnologiya o qədər belə inkişaf eləyib ki, daha da təkmil, daha da rahat olan dərsliklər yaradılır. Ümumiyyətlə, yəni yazıya köçürülmüş əsərlərimiz var. Deməli, buradan deyə bilərəm sizə ki, bədii nümunələrin özümüz əgər oxuduqda, sizinlə yazıçı arasında bir vasitəçi olmur. Özünüz oxuyursunuzsa, sizinlə bir yazıçı arasında vasitəçi olmur. Əgər bunu mən sizə çatdırıramsa və yaxud digəri bir sizə çatdırırsa, təbii ki, sizinlə yazıçı arasında bir vasitəçi olur və vasitəçi olur. Özünüz oxuyanda da, ümumiyyətlə kimsə sizə danışanda da, həmən obrazlarda, məkanlarda onlar neyiniyirsiniz, xəyalınızda canlandırırsınız ümumiyyətlə. Xəyallarınızda canlandırırsınız, həmən görüntüləri təsəvvürünüzdə yaradırsınız və o əsəri gözünüzün qabağında demək olar ki, bir görmüş kimi təsvir eləyirsiniz. Bir var əsəri üzündən oxumaq, əsəri oxuyuruq, kitabdan oxuyuruq. Bir də var ki, həmən hansısa bir nağılın mı, əsərin mi videosuna baxmaq, kinosuna baxmaq, bunlar tamam bir fərqli şeylər olur. Bir də görürsün, əsərdə verilməyən bir şey kinoda əlavə edir, rejissor tərəfindən əlavə olunur və yaxud elə epizodlar olur ki, məsələn, o uyğun gələ bilmir də, əsərlə kinoda dəyişiklik ola bilir. Ya kino daha şişirdilmiş bir şəkildə, mübaliğələndirilmiş bir şəkildə çəkilə bilir. Məsələn, bir qalanın sirri deyilən uşaq kinolarından birini sizə misal gətirim. Onu ədəbiyyatdan oxuyanda daha yığcam şəkildədir. O qədər də mübaliğələndirilməyibdir, şişirtmələr yoxdur. Var şişirtmələr, var əsərdə də, amma kinoda verildiyi qədər şişirtmələr geniş şəkildə yoxdur. Bu bir qalanın sirrini Göygöz Kosa kimi çox valideyn yadında saxlaya bilər. Siz valideynlərinizdən soruşa bilərsiniz. Təbii ki, yəqin ki, siz bu kinolara baxmırsınız. Müasir dövrün tələblərinə uyğun deyil, siz üçün uyğun gələn kinolardan deyil. Amma çox-çox məsləhət görərdim ki, oturasınız, bir qalanın sirri yazıb, bu kinoya baxasınız. YouTube-da yana təbii ki, var. Baxasınız bu kinoya və görəsiniz ki, orada hadisələr necə cəryan eləyir, o sırf uşaq kinosudur, sırf sizə aid olan bir kinolardır. Yəni, o kinolara baxmağınızı daha məsləhət bilərdim sizə. Baxın, əsərləri ümumiyyətlə yazanda bir, və yaxud adi bir esse yazırıq da, özümüz esse yazırıq. Düzdür mü uşaqlar, bu esseni yazanda neyiniyirik? Demişik ki, bunu esse yazanda. Bu esseni nəyə bölürük? Təbii ki, mərhələlərə bölürük. Var bizdə giriş mərhələsi, əsas hissə və nəticə. Eynən əsərlərdə də olur ki, giriş mütləq olmalıdır. Sonra əsas hissə, daha sonra isə onun nəticəsi gəlməlidir. Giriş hissədə nə göstərilir? Əsas istiqamətlər müəyyən edilir.
nədən danışılacaqsa, hadisələr harada, nə vaxt, necə cəryan edəcəksə, onlar göstərilir. Əsas hissədə nədən danışacaq? Əsas hissədə isə artıq hadisələr başlayıb, hadisələrə düşən düyünlərdən danışırıq, kimlərdən danışılacaqsa, onlar arasında olan konfliktlərdən danışırıq. Konflikt nədir? Yəni mübahisələrdən danışırıq, onlar arasında yaranan ayrı yollardan danışırıq da. Yəni hərənin özünə məxsus fikirləri olur. Bir də görürsünüz, onlar ortaq məxrəcə gələ bilmirlər. Bir fikir ətrafında cəmlənə bilmirlər. Həmən fikirlərdə ayrı seçkilik yaranır. Və neynir? Burada düyünlər düşür. Yəni əsərin bunlar hamısı əsas hissəsində baş verir, ziddiyyətlər yaranır və yaranmış problemin həlli üçün yardımcı olan yollar axtarılır, yardımcı hadisələr, deməli yollar axtarılırsa, həmin o yolları axtarmaq üçün hansısa bir hadisələrdən istifadə edilir ki, bunlar da yardımcı hadisələr olur. Bunlar təbii ki, hamısı harda baş verir? Hamısı baş verir bu əsas hissədə. Sonra gəlir, ən sonda nəticə hissəmiz gəlir ki, artıq orada düyünlər açılır, problemlər öz həllini tapır. Obrazlarda ziddiyyətdən irəli gələn problemlərin həlli tapılır. Da obrazlarlarındakı ayrı seçkilik artıq bir orta məxrəc tapıb özlərinə gəlirlər və razılıq əmələ gəlir. Və yaxud hansısa bir hadisənin əvvəli axırı məlum olur ki, necə oldu. Məsələn, sizə dediyim o Göygöz Kösa kinosunda Bir Qalanın Sirri kinosunda gedir. Kinonun əslində adı belədir. O kinoda Simnar Şa qəddar, kəndə su verməyən bir insan olur. Həkim baba deyilən bir savadlı insanın Loğmanın yanında iki şagirdi olur onun, Hadıbıdı olur. Ondan əlavə onun Metanet adında da bir şagirdi olur. Elə bilin ki, o Metanetdir, Hadıbıdı. Bunların üçü də Simnar Şahın əlinə düşürlər ki, Həkim babanın hansı bir sirri var onları desinlər. Bu ərəfədə, yəni onların artıq ora düşməsi nədir? Ora düşməsi əsas hissədədir. Amma onların oradan artıq xilas oldular mı? Necə xilas oldular? Onların başına nə başına gələnlər əsas hissədədir. Amma onların necə xilas olması artıq bu nəticə hissəsində verilir. Kinoya baxın, mənə elə gəlir ki, çox xoşlayacaqsınız o kinonun. Çox gözəl çəkilmiş bir kinodur. Mən bu yaşımda belə hələ yeri gələndə nağıllarımızı, kinolarımızı qoyub baxıram. Deməli, bu qədər. Yəni burada başqa bir şey yoxdur. Bizə esse yazanda da, əsər yazılanda da giriş, əsas hissə, nəticə mütləqdir. Olmalıdır. Bizə deyir tapşırıq 1, tapşırıq 1-də təqdim edilən nümunələri oxuya hazırlıq və oxu zamanı təlimatına riayət etməklə oxumalıyıq. Verilən cədvələ əsasən bunların hansını nəql etmə xarakterli bədii əsər olduğunu müəyyən edin və fikirlərinizi əsaslandırın deyir. Tapşırıq nəyəcək deməli? Gəlin. Biz hansı əsərdən danışacaq? Kimdir Əlil? Bir də 3 nəfərin imtihanı əsərlərini bizə deyir. Biz ondan ötürü getməliyik səhifə neçəyə? 14-də. Səhifə 14-də. Baxın bura. Bizə deyir ki, oxunun təşkilini. Mən qeyd etdikcə siz artıq bilirsiniz də, bunları bir neçə dəfə eləmişik, bilirsiniz. Oxudan əvvəl təlimatına baxağın. Kimdir Əlil? Mənim qarşımda kitabım var. Yəqin ki, sizin də kitabınız qarşınızdadır və kitaba əsasən eləyəcək. Fikirlərimizi bir yerə cəmləşdirmək üçün neynəməliyik? Baxın bu hissədə neynəməliyik? İlk öncə qeydlər apardığımız yerə yazmaq üçün biz neynəməliyik? Birinci abzası demişdik, nəsr əsərlərində birinci abzasından sonuncu abzası şeirdirsə, birinci abzasından sonuncu cümləni şeirdirsə demişdik ki, birinci bəndən sonuncu bəndə oxumaq lazımdır ki, oxudan əvvəl nə haqqında məlumatlı olduğumuzu bilək. Deyir, Əlil deyəndə ağlımıza, əsərdən oxuyuram, kimdir Əlil? Əlil deyəndə ağlımıza əlsiz qolsuz danışa görə bilməyən insanlar gəlir, amma xəstəlik və ya əlillik əmək qabiliyyətini itirən, həmçinin anadan gəlmə fiziki qüsuru olan şəxslər də əlil hesab edilir. Belələri varsa, sonuncu cümlədə deyir ki, belələri varsa, onda o insanlar əsil əlildir, mənəvi əlil. Yəni, sağlam və gümrah olduqları üçün qürur duyan insanlar vardır.
Yani sağlamları var, ama bir de gördük ki onlarda məsələn mənəvi cəhətdən de özlerini belə o kadar tembeldiler ki, elə onlara deyirlər ki, məsələn onlar mənəvi cəhətdən qüsurlu insanlardır. Baxın, deməli biz birinci deyəndə, yani bura biri niyə qoydum? Biri qoyuram ki, əlil kimdir əsəri üçün yazacaqsınız ki, burada söhbət nədən gedir? Yəni, əlil kimdir? Yazacaq ki, əlil insanlar haqqında məlumat verilir. Əlil insanlar kimlərdir? Onlar haqqında məlumat verilir. Bax, bu hissiyyədir. Əlil insanlar kimlərdir? Onlar haqqında məlumat verilir. İkinci əsərimiz isə dedik ki, üç nəfərin imtihanıdır. Bunu da başlığından oxuyağın. Qədim vaxtlarda üç adam var idi. Bunlardan birinin bütün bədəni dəri xəstəliyinə tutulmuşdu. Digərinin isə bütün saçları tökülmüşdü. Üçüncüsünün isə gözləri görmürdü. Bu vəziyyət onlar üçün ciddi çətinliklər törədirdi. Çünki insanlar onlardan daim uzaq gəzirdilər. Haqq Taala əvvəlcə dəri xəstəliyi olan adama bir mələk göndərdi. O vaxt bu adam bir ağacın altında oturmuşdu və için-için ağlayırdı. Mələk ona yaxınlaşdı. Deməli, burada üç nəfərin imtahanında sonuncu cümləmizə də baxağın. Bani fərəkət qarşısında adam dəli oldu və saçları birdən-birə töküldü. Yəni köhnə xəstəliyinə tutuldu. Sonra onu yeni zibilliklərdə yemək axtaran gördülər. Deməli, bu ikinci də oxudan əvvəlinə təsəvvür eləyirik. Yazacaqsınız ki, üç nəfərin imtahanı üçün yazırsınız. Təbii ki, bu iki qoyulan yerə yazırsınız ki, insanlara müxtəlif xəstəliklər verilir və hərə öz xəstəliyinin əlacını axtarır. İnsanlara müxtəlif xəstəliklər verilir və hərə öz əlacının xəstəliyini axtarır. İkinciyə, bu birinci idi. İkinciyə baxırıq bura. İkinci də deyir, elmin fikirləşindir. Əsər haqqında ümumiyyətlə fikirləşirik ki, televiziya verilişlərində eşitmişik mi? Bir yenə əlil kimdir? Ona yazırsınız ki, bəli, televiziya verilişlərində məktəbdə müəllimlərin televiziya verilişlərində daha çox eşitmişəm. Məktəbdə müəllimlər yəni müzakirələr aparıblar. Bildiyimiz kimi 3 deməli dekabr Beynəlxalq Əlillər Günü sayılır və bu Beynəlxalq Əlillər Günündə müəllimlər deyə bilər ki, müzakirələr aparıblar. Yəni bura qeyd edirsiniz ki, bəli, çox eşitmişik televiziya verilişlərində, məktəb müzakirələrində, sinif müzakirələrimizdə. İkinciyə nə yazırıq? 3 nəfərin imtahanına. 3 nəfərin imtahanına da yazırsınız ki, belə nağıllara deməli bu cür nağıllara rast gəlmişəm də yaza bilərsiniz və yaxud bu cür nağıllara rast gəlməmişəm birinci dəfədir oxuyuram kimi də yaza bilərdiniz. Üçüncüyə yazırıq ki, bu mətni nə üçün oxuyuram, nə üçün oxuyuram? Əlil insanlar haqqında kimdir əlilə yazırıq. Bura yenə bir əlil insanlar haqqında daha məlumatlı olmaq istərdim. Ümumiyyətlə, mövzumu, biliklərimi daha genişləndirmək üçün oxuyuram. İkiyə yaza bilərik ki, üç nəfərin imtihanına ki, nağılın birinci abzasını oxudum. Mənə maraqlı gəldiyi üçün nağıl davam etdirmək qərarına gəldim. Və yaxud elə nağılları sevdiyim üçün oxuyuram. Nağıllara marağım olduğum üçün oxuyuram. Məndə bir maraq doğurdu, ona görə oxuyuram. Bu tipli cümlələr yaza bilərsiniz. Dördüncüyə başlıq və yarım başlıqlara baxıb diqqəti cəlb edən məqamlara ötəri nəzər salmalıyıq. Birinci də burada baxırıq ki, paralimpiyadaçı İlham Zəkiyevi veribdir. İlham Zəkiyev, burada deyə bilərik ki, şəkildə İlham Zəkiyev, paralimpiyadaçı İlham Zəkiyev. Deməli, beynəlxalq yarışlarda Azərbaycan şərəfini qoruyur. Onu yaza bilərik ki, elə ringdə, şəkildə ringdə İlham Əli, İlham bağışlayın, İlham Zəkiyevi beynəlxalq yarışlarda deməli Azərbaycan şərəfi uğrunda mübarizəsini görürəm. Bu şəkildə əlavə eləyə bilərik. Para olimpiyacı İlham Zəkiyev. Necə görürsünüz, altdakı cümləni yaza bilərsiniz də o şəkildə. Və yaxud da qısa konkret yaza bilərsiniz ki, para olimpiyacı İlham Zəkiyevi şəkildə görürəm və mətnin idmandan bəhs olunduğunu təsəvvür edirəm və fikirləşirəm ki, idmandan bəhs olunur. Sonra üç nəfərin imtihanında təbii ki, şəkil yoxdur.
Yəni başlıqlara əsasən deyə bilərik ki, burada insanlar öz xəstəliklərinin dərdini axtarırlar, dərmanını axtarırlar. İnsanlar öz xəstəliklərinin, bura yazırıq ki, ikinci, insanlar üç nəfərin imtahanı üçün insanlar öz xəstəliklərinin dərmanını axtarırlar. Beşinci, nədə əldə etdiyiniz bu ilki məlumatlara əsasən çalışın. Mətndə nədən bəhs olunduğu barədə əvvəlcədən fərziyyələr irəli sürəsiniz. Yenə eyni fikirlərdir ki, birincidə idman haqqında məlumat verilir. İkincidə isə insanların deməli tutulduğu müxtəlif xəstəliklərdən danışılır. İnsanların tutulduğu müxtəlif xəstəliklərdən danışılır. Sonra bizə deyir oxu zamanı. Oxu zamanı nələr baş verir? Gəlin ona baxağın. Oxu prosesində qarşılaşdığınız tanış olmayan sözlərin mənasını aydınlaşdırın ki, müəllifin fikirlərini tam şəkildə anlaya bilərsiniz. Burada baxın, baxırıq ki, elə bir söz yoxdur ki, onu anlamayaq. Kimdir əlildə? Məncə siz təcrid olunmuş sözünü bir qeyd edə bilərsiniz. Və bura birinciyə qeyd edəcək. Təcrid. Təcrid olunmaq. Təcrid olunmaq nə deməkdir? Yəni, nədənsə məhrum olunubdur, azad edilibdir. Deyir, əlillik insanları cəmiyyətdən təcrid olunmuş hala gətirir. Yəni, əlillik insanları cəmiyyətdən, insanların içində yaşamaqdan azad edilmiş bir hala gətirir. Onlar oradan azadlar, məhrum olunublar. Bilməyənlər qeyd etsin, təcrid olunmaq, azad olunmaq, məhrum olunmaq sinonim sözlərdir. Zahiri əlillikdir. Zahiri sözünü qeyd edə bilərsiniz. Zahiri. Zahiri nədir? İnsanın üzdən görünüşü. Bir var daxili, içəri, xarici, daxili görünüşümüz, içəri, orqanlar nəzərdə tutulur. Bir də var onun zahiri, üzdən baxanda biz ona xarici görünüşdə deyilik, daxili görünüşdə deyilik. Yəni, insanın daxili əlilliyidir. Üzdən olan əlilliyidir. Yəni, əli, qolu, qıçı, üzdə görünən bir əzalarında olan üzdən görünüşü belə bir əlilliyidir ki, onun daxilində. Bir var insanın ciyərində, mədəsində, ürəyində, harasındasa bir xəstəlik olur və yaxud hansısa bir orqanlarına görə deyirlər, daxilində bir xəstəlik var. Amma onun zahiri əlliyi o deməkdir ki, onun əlində, qolunda bu artıq üzdən görünür ki, görürük gözümüzdən ki, bu xəstəliyi var. Sonra gerçək əlillər, yəni həqiqi, gerçək sözünü qeyd edə bilərsiniz. Gerçək nə gedir? Həqiqi mənada, həqiqi əlillər iradəsiz, aciz yaşamaq üçün deməli, hər cür cəhətdən, zəhmətdən çalışqan, iradəsiz, aciz yaşamaq üçün hər cür cəhətdən, zəhmətdən, çalışqanlıqdan imtina edənlərdir. Gerçək əlillər, yəni həqiqətən o insanlar əlildirlər ki, o insanlara deyir, gerçək əlillər, yəni həqiqətən sözünü götürə bilərik burada. Mənəvi əlil, mənəvi də dedik ki, mənəvi nədir? İnsanın daxili mənəvi. Mənəvi, yəni insanın daxili mənəvi əlil, yəni daxilən, içdən bu adam əlildir. Mənəvi də buna gedir. Sonra üç nəfərin imtihanında nə var burada? Burada var vadi sözü, vadiləri dolduran dəvələrə sahib olmuşdu. Vadi nədir? Hansısa bir dərələr gedir. Gedir deməli, vadiləri dolduran dərələrə sahib olmuşdu. İki deməli dedik ki, dağ arasında böyük dərədir, düzəndir. İki dağ arasında yerləşən bir hissədir də. Bir hissədir ki, ora dərə, düzən adlanır, dərəlikdir. Derik dərəyə düşdü, məsələn, bu şəkildə. Sonra digər baxaq, bunu dedik. Aha, bir dəqiqə. Bunu dedi. Oxu zamanı əsərdə yazıçının nə demək istədiyini, əsərin əsas ideyasını müəyyən etməyə çalışın. Kimdir əlildə nə demək istəyir yazıçı? Demək istəyir ki, yəni əlil o insanlar deyil ki, onlar artıq, məsələn,
əlləri, qolları, bu əsl şikəst olanlara yox. Əlil o insanlardır ki, bax, gerçək əlillər iradəsiz, aciz yaşamaq üçün hər cür cəhddən, zəhmətdən, çalışqanlıqdan imtina edənlərdir. Və buna deyir, yəni deyir, o insanlar iradəsiz, aciz əlildilər ki, onlar həqiqətən iradəsizdirlər, tənbəldirlər, düşdükləri yaşam tərzində yaşamağı qəbul edən insanlardır. Görür ki, kasıbdır, görür ki, savadsızdır, oxuyub inkişaf eləyə bilər, əli var, qolu var da, amma digərinin əli də yox, qolu da yox, amma o mücadilə eləyir, onun gözləri yox, o mücadilə eləyir, həyatla mübarizə aparır ki, irəliyə getsin. Amma məsələn, gözü də var, əli də var, qolu da var, Allah Taala hər bir gözəlliyi verib, hər bir gücü verib, o gücdən istifadə etmir. Bax, o insanlar demək istəyir ki, həqiqətən o insanlar deyir ki, yəni əlildilər, gerçəkdə onlar əlildilər. Baxın, burada paralimpiyacı İlham Zəkiyev bildiyim qədəri gözdən əlil insandır da, gözdən əlildir, amma görürsünüz o hardadır, ringdədir. Amma gözü özü beynəlxalq ringdədir, yəni ölkələr arası ringlərə çıxır, o artıq çempiondur. Yəni neçə dənə qızıl medalların, neçə qızıl medalların sahibidir, o İlham Əliyevlə neçə dənə görüşlərdə olubdur, neçə görüşləri mən özüm görmüşəm televiziyadakı onun neçə görüşləri olub İlham Əliyevlə. O gözdən əlildir. Amma onunla belə görürsün, səhnədədir, o ringdədir. Amma elə insanlar var ki, onların gözləri də, əlləri də, qolları da hamısı sağlamdır. Amma nə edirlər? Tənbəldirlər. Əslində müəllif demək istəyir ki, zahirən əlillik zahirən və görünüşcə olan insanlar deyil, fiziki qüsurlu insanlar tam şəkildə onlar əlil sayılmırlar. Əlir, əsl əlir. Bax, buraya yazacaqsınız ki, bu hissənin, bu qeyd hissəsinə yazacaqsınız ki, əsl əlil o insanlara, yazıcı demək istəyir ki, əsl əlil o insanlardır ki, gücsüzdürlər, tənbəldirlər, həyatla mübarizə aparmağı sevmirlər. Həyatla mübarizə apara bilmirlər. Yazıcı bunu demək istəyir ki, əsl əlil insanlar tənbəl, gücsüz, həyatla mübarizə aparmağı sevməyən insanlardır. Yenə deyirəm, İlham Zəkiyev gözdən əlil insandır, amma görsün səhnədədir, ringdədir. Sonra burada digərlərin, 3 nəfərin imtihanında nə demək istəyir? 3 nəfərin imtihanında da demək istəyir ki, yəni Allahın sənə verdiyi hər bir qüsurla razılaşmağa çalış. Allah sənə nə veribsə hər bir qüsurla onu razılaşmağa və həyatını bu cür verib Allah sənə. Yaşa, amma mübarizə apara-apara yaşa. Mübarizəni apara-apara həyatını yaşamağa çalış. 3-cü mətin necə təşkil edildiyinə fikir verin. Bəzən mətində əvvəlcə hadisələrin baş vermə səbəbləri verilir, sonra isə həmin hadisələri və nəticələri göstərilir. Burada kimdir əlildə? Təbii ki, məlumatlar verilir, təsvir edilir. Burada məlumat insan əlillik haqqında məlumatlar verilir, əlil kimlərə deyilir, əsl əlil insanlar necə insanlardır. Yəni, burada ardıcıllıq, bir kəlmə ilə bura yazın ki, hər ikisi üçün ardıcıllıq gözlənilmişdir burada. Ardıcıllıq gözlənilib. Hər ikisinə yaza bilərsiniz bunu. Birə də, ikiyə də ardıcıllıq gözlənilibdir. İmkan olduqca əsərdəki hadisələri özünüz və yaxınlarınızın həyatında baş vermiş hadisələrlə əlaqələndirin. Məsələn, kimlərinsə qohumda, əqrəbədə qüsurlu insanlar varsa onları qeyd eləyə bilərsiniz. Amma mən məsələn elə götürə bilərəm ki, deyə bilərəm ki, elə İlham Zəkiyev bildiyim qədər gözdən əlildir. Mən onu verilişlərdə daha çox görmüşəm. İlham Əliyevlə verilişində də, qonaq olanda da, İlham Əliyevin qonağı olanda da görmüşəm. Yəni bu şəkildə qeyd eləyə bilərsiniz. Həyatınıza baş vermiş hadisələrlə əlaqələndirin. Kimlərsə məsələn öz qüsurunu düzəltdirməyə çalışırsa, onları misal çəkə bilərsiniz. Bu dəqiqə çox geniş yayılmış bir şeydir. Kimsə burnunu düzəltdirir, kimsə qulağını, kimsə gözünə linza qoyur. Bunları qeyd edə
bilərsiniz ki, yəni onlara pis baxırsınız, yoxsa yaxşı baxırsınız. Məsələn, mən kiminsə burnunun bir balaca əməliyyat elətdirməsinə, onun onda məsələn qüsurlu görünürsə ona pis baxmıram, amma gözünə aparım görmə linzalarını demirəm, optik demirəm, amma belə əlavə linzalar qoyum gözə. Məsələn, saçımda 5-6 dənə rənglər eləyim. Hə, bunlara bir artıq baxıram, artıq görürəm bunları. Bunlar lazım deyil. Ona görə də imkan olduqca bu yerə yaza bilərsiniz ki, insanların özlərinə müdaxilə etmələrinə insanların özlərinə müdaxilə etmələrini Allah Taala tərəfindən belə yaradılıblar da. Ona görə yaza bilərsiniz ki, insanların özlərinə müdaxilə etmələrinə heç də yaxşı baxmıram. Çünki Allah Taala tərəfindən belə yaradılıblar. Amma həyatla mübarizə daima bizə lazımdır. Həyatla mübarizə daima bizə lazımdır. Sonra əgər nəyisə anlamadığınız və ya səhv oxuduğunuzu hiss etsəniz dayanın, yenidən oxuyun. Buranı boşluq kimi buraxa bilərsiniz və yaxud qeyd edə bilərsiniz. Nəyisə səhv oxuyub başa düşməyəndə onun üstündən bir də oxuya bilərsiniz. Boşluq kimi buraxın buranı. Mətndəki fikirlərin sxemini və ya cədvəlini dəftərdə çəkməyə çalışın. Mətnə aid elə bir sxem, yəni bu dediyini deyir, elə bu özünə aid olan bu sxemi deyir ki, qurun, yəni bu qeydlərinizi də buradan aparın. Həmən sxemi dəftərdə qurun, yəni bunu yaradın. Bu şəkildə mənə elə gəlir ki, hər kəs dediklərimi anladı. Əsərlərdən öncə deyilənləri başa düşdük. Kimdir əlil və 3 nəfərin imtihanı. Bu əsərlər haqqında da sizə ayrıca bir video çəkəcəm. Niyə belə hissə-hissə çəkirəm? Çünki tələsirəm, vaxt olmur. Sizi də belə buraxa bilmirəm. Dərsim var indi, dərsə keçməliyəm. Amma sizi də məlumatsız buraxa bilmirəm. Başa bilirəm ki, elə şeylər var ki, onları başa düşmürsünüz. Onların izahı sizə mütləq lazımdır. Qaldır kimdir əlil və 3 nəfərin imtihanı. Bunları sizin üçün növbəti videoda oxuyub mütləq qeyd eləyəcəm. Kimlər istəyirsə yorumlarda qeyd eləyim, mən də bilim, xəbərdar olum. Bəyənməyi unutmayın, paylaşmağı unutmayın. Mən baxıram ki, baxılır, amma bəyənmələr az olur. Yetərincə baxış sayı var, amma bəyənmirsiniz. Nədən? Xoşunuza gəlmirmi? Onu qeyd edin. Niyə görə bəyənmələr, layiqləri qoymursunuz? Sonra mən sizin üçün hərdən gözəl musiqilər atıram oram, məsələn, musiqi ifalarını atıram. Çox istərdim ki, onlara da baxış sayıları görürəm, olur, amma bəyənmirsiniz. Şagirdlərimin şeir deməklərini sizin üçün atıram. Çox istərdim ki, onların da körpə, balaca fidanlarım da olar. Bir də görürsünüz ki, olur, xoşuma gəlir, nəyinizi atıram sizin üçün ki, səhifədə olsun, həm yadda qalsın, həm sizə baxasınız, həm şeir axtaranda oradan götürəsiniz şeirlərdən. Əgər baxırsınızsa, izləyirsinizsə, xoşunuza gəlirsə, mütləq like etməyi də unutmayın. Paylaşın, ətrafımız daha çox olsun, daha çox həvəslənim, sizin üçün daha çox videolar çəkim. Kommentlərdə istədiklərinizi yazın. Növbəti videomuzda kimdir əlil və 3 nəfərin imtihanı deməli əsərlərini sizə izah edəcəm və suallarını cavablandıracam. Sağ olun, təşəkkür edirəm.